Danuna protokolun bir nüshası mende kalmalıydı, onu da saklamadılar. İndi de mənə imtina verirler. 2000-3000 maaş alırlar. Deməli, bunların bu kadar maaş verirler ki, biz kasıbların boğazından kesinler. Kanalımıza müraciət edən Xaçmaz rayon sakini Fehmin Kərimov bildirir ki, o dolanışığının çətin olduğundan ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət etdiyini, lakin əsasız yerə ona imtina cavabı gəldiyini deyir. Şikayətçi əlavə edir ki, evinə komissiya gəlib baxış keçirsə də, tərtib etdikləri protokolu bir nüsxəsini ona verməyiblər və hətta şəklini belə çəkməyə icazə verməyiblər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Maddiyyatımızın ağır olduğu için ümumalı sosial yardıma müraciət etmişim. Mart ayının ortalarında etdiyim müraciət əsasən qanunla 15-2 günündən gec olmayaraq gəlib baxış keçirilməli, imtina və ya təyinat verilməlidir. Bunlar hamısı 21 gün ərzində olmalıdır. Bunlar isə bir aydan sonra gələrək özlərini təqdim edib yoxlamağa başladılar. Yoxlama zamanı telefonları ilə çəkilişlə apardılar, amma özlərini çəkiliş aparmağa qoymadılar. Bu sənədləri qaydasında heç bir nöqsana yol vermədən təqdim etmişəm. Protokolla tanış olmuşam, imzamı atmışam. Qanunla protokolun bir nüshası məndə qalmalıydı, onu da saxlamadılar. İndi də mənə imtina veriblər. Səbəbi odur ki, ailə gəlirlərimi gizlətmişəm. Nəsə ailə gəlirlərimi gizlətmişəm. Heç bir ailə gəlirlərimi gizlətməmişəm. Heç bir sübutu olmaya, heç bir şey olmaya imtina verilmişdir. Mən öz bağımda işləyirəm, sahibkaram, fəaliyyətçiliyi ilə nə qazanmışamsa hamısını orada qeyd etmişəm. Yəni, bunların işi bu o deməkdir ki, vətəndaşlara nəinki xidmət göstərmək, əksinə vətəndaşların hüquqlarını tapdalasınlar. Zaten belə olmasaydı, 87 min ailədən 47 min ailəyə düşməzdi ünvanlı sosial yardım alanların sayı. Bunlar dövlət tərəfindən 2000-3000 maaş alırlar. Deməli, bunların bu qədər maaş verirlər ki, biz kasıbların boğazından kesinlər. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Eşidin bütün aidiyyatı qurumlar, xahiş edirəm bizim hüquqlarımızı bərpa edəsiniz. Komissiyadan gələnlərin adı İsmailovnu Səmədzadə İl. Xahiş edirəm, mənə köməkliyə edəsiniz.